Azərbaycanlı iş adamı Oktay Əfəndiyev Ukrayna ordusuna külli miqdarda yardım edib. Bu barədə Lent Azı Ukrayna Azərbaycanlıları Birləşmiş Diasporunun sədri Hikmət Cavadov məlumat verib. İş adamı 3 milyon qrivna məbləğində pulu Alfa Banka köçürüb. Bundan başqa iş adamı Ukrayna ordusuna külli miqdarda ərzaq yardımı da göstərib. Hatırladaq ki, o Ukrayna Azərbaycanlıları Birləşmiş Diasporunun fəxri sədridir.